Bismillahirrahmanirrahim. Allahın salamı, rəhməti və bərəkət üzərinizə olsun. Gördüyünüz kimi növbəti bağlamamız gəlib çıxıb. Vəziyyəti yaxşıdır, xəsarəti bir zədəsi yoxdur. Və görək içərisində vəziyyət necədir. Burada fikir versəniz, görərsiniz, malların qiymətləri yazılıb və malların adları yazılıb. USB disk. Sonra və digər diş təmizləyən, daha doğrusu diş ağardan və s. və cəmi qiymət 11 dollar 79 sent. Nə isə, xatırladım ki, bu bağlama tinydeal.com saytından sifariş olunub. Və burada flash kart dediyimiz USB yaddaş diski powerbank və kibrit deməli bu bizim yaddaş kartımız bunun vəziyyəti əladır malın kodu da üzərində sayt tərtib etdiyi kodu və gördüyünüz kimi qablaşdırılma toxunulmaz vəziyyətdədir. 8 GB üzərində də göstərilir. Nə isə, buna 5. Keçək. Powerbank qabı əzilib. Gördüyünüz kimi buradan da əzilib. Deməli, bu USB kabeli, bu da powerbankın özü. 2600 megaamper doldurma gücünə malikdir. 5 volt çıxış, 5 volt daxil olma. Bu, qeyd edim ki, qiyməti saytda baxdım, ən ucuzunu sifariş verdim. Yəni, bundan bahaları və daha güclüləri vardı. Və bu da ki, yəqin ki, istifadə edənlər bilər. Bunu telefona qoşursan və telefonu qidalandırırsan elektriklə. Bu tərəfini isə qoşub bunun özünü elektrik mənbəyi ilə qidalandırırsan, yəni powerbank ehtiyat elektrik mənbəyi rolunu oynayır. Əsasən telefon və planşetlər üçün, bu da onun bağı. Bəli, növbəti keçək diş ağardan, gördüyünüz kimi üzərində də insan təbəssümü əks olunub. Malın kodu üzərində, içərisində görək vəziyyət nə yerdədir. Bunun belə olacağını heç gözləmirdim. Bəli, gördüyünüz kimi bu vəziyyətdə nəsə, bu gözəl qabı vardır, parıltılı və keçək biz kibritimizə. Bu kibritdəki yandıraq görək. Gördüyünüz kimi, əsasən səyahət zamanı istifadə olunacaq gözəl bir əşyadır.
Gördüğünüz gibi açılır buradan ve bu endirim idi. Ona göre endirimden istifadə elədim ve bunu sipariş etdim. Telefonu getirdim ve bunun istifadə olunmasına əyan olarak görək. Bəli, bu da telefon. Hansı ki biraz önce bunun alınmasını, bağlamanın açılmasını təqdim etmişdim. Deməli, bəli, indikator işığı yandı və akkumulyatorun yanında 77% burada bataryanın doldurulduğu göstərilir, işarə göstərilir. Nəysə, əsas odur ki işləyir. Beləliklə mən bu mallardan razı qaldım. Bir balaca zədələnməyinə baxmayaraq yaxşıdır. Bəyəndim. Əgər siz də videomuzu bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin abunə yazıla bilərsiniz. Əgər yazılmamışsınızsa.